Uşaklıktan eşitmişem lil arazın gür sesini. Sahilinde oynamışam, taş atmışam, sevinmişem. Akşam olup kayıtmışam ama derdin bilmemişem. Bilmemişem yana yana axır araz, o sahilə, bu sahilə dertlerini açıp araz. Könlüm deyir, bu dertlerden bir dastan yaz. Nərə çekir o haykırır. Dərdim çoxdur, bilen yoxdur. El günahın mənə yaxır. Ürəkləri iki yerə bölən deyir. Çəpərlənib sahillərim. Bir-birinə həsrət qalıb sahilimdə nəsillərim. Ağır keçib hər rüzgarım, əsirlərim. Bu dərdlə mən inləmişəm, lillənmişəm. İllər olub qurumuşam, əl yandırıb daşım mənim. Dedim birləşin vətənim, birləşməyib. Yenə adım namərd qalıb. İllər olub haykırmışam, bağırmışam, hey daşmışam, sahilləri döyüb, yıxıb, uçurmuşam, haray salıb, çığırmışam, millət yatıb, yox mu adı, millət niyə ayılmadı, çaylar kimi sayılmadım, özüm kiçik, adım böyük, qardaşlar heç ayılmadı. Araz dərdi. Parçalanmış vətən dərdi üzür məni. Arazıma qarışıram. Arazıma qoşuluram. Arazımla hayqırıram. O tay, bu tay, yattım, battım. Dünyaya bax, əzilən xalq, ayağa qalx. Cəllatları süngüyə tax. Götürülsün çəpər səddi, ruhumuzdan dərd silinsin, gələn nəsil qoy bilməsin, hicran sözü, namərd zülmü, necə dərddi, nə deməkdi. Biz birləşək, yol açılsın, gözləyirəm, o gün gələr, dərdli millət deyib gülər. Topladığım güllərimi, salamımı, gətirəcək cavan oğlan, susunası. Saçı sümbül, vətəndə doğmalaşsın, yollar boyu güllər səpsin. Araz, onda mən də qoca yaşda sahilinə gələcəyəm. Uşaq kimi sevinəcəm, oynayacam, nəmli gözlə güləcəyəm. Sevincimi göz yaşımla arazıma qatacağam. Sahilində duracağam, gül atacam. Ləpələrin ayağıma dəyəcəkdi. Zəlil olmuş düşmənlərim xoş günümdən öləcəkdi. Onda mən də qəm qüssədən ayılacam. Sahilində uşaq kimi oynayacam. Gecə yarı evimizə qayıdacam. Gecə yarı.